Bəli dostlar, bu bizim sevinç, eləmi? Sevinç bizim Sənun Ulduz Süleyman Süleymanovas. Sənun Ulduzun 13 yarışmamızın iştirakçısıdır. Artıq gözəl oxuyur. Artıq səhnə performansı da yaxşıdır. Artıq gözəl asılışır. Bəli, hər dəfə çıxışında bir yenilik var, irəliləyiş var. Çox gözəldir. Bəli. İndi görək bizim qızımız oxudu, oxumağı dinlədi. İndi görək danışanda nə danışırsa, hə? Namiq bəyəm, ilk öncə sizi salamlayıram. Əleyküm salam. Dəyərli qonaqlarını salamlayıram. Ansamblını salamlayıram. Ekran qarşısındakı tamaşaçıları salamlayıram. Mən buradan müəllimlərimə, ustadıma, daylarıma, xeyransa büyümə, xalama, hər birinə özlərini təşəkkürəm bildirəm mənə dəstək olduğu üçün. Vasif qardaşı da özlərini təşəkkürəm bildirəm. Var olsunlar. Sizə də özlərini təşəkkürəm bildirəm mənə dəstək olduğu üçün. Uğurlar qızım, uğurlar.